Vurgun. Vurgun Hüseynov özünün qeyri-stabil, amma stabil çıxış etdiyi oyunlarda çox yaxşı, yəni yaxşı çıxış etdiyi oyunlar da var. Onun aktivində Tofiq Mikalov indi təhlükəli hücum ola bilər Sumqayıtın ifasında. Məhəmmədə ötürməyə və qol. Və qol, Sumqayıt hesabı açdı Tofiq Mikalov. Sadio. Qol, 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 qol. Bax, belə gözlənilmər. Əmir Quliyev əla ötürmə Sadio istiqamətində. Sadio. Sadio. Əla yayındı. Və avtogol. Slavik Alxasov və Məhəmməd Qurbanov daxil oldular cəmə meydançasına və qol. Kazım. Topun arxasında odur. Kazım. Ötürmə və qol.